Salam, əziz dostlar, sizinlə mən Elçin Quliyev, Klassik Yoga Məktəbi Azərbaycanda. Əziz dostlar, belə bir sualla müraciət edirlər gənclər ki, babasil problemi. Bir yoga müəllimi kimi sizə nə tövsiyə edə bilərəm, yəni yoga baxımından. Bu ilk növbə insanın qidasıyla bağlıdır. İnsanın yəni qəbizlik gətirən müəyyən qidalar var. Tam ağ un, duzlu pendir, ümumiyyətlə duzlu məhsullardan, acı, eyni zamanda ət, yumurta, balıq, müxtəlif tez, yəni fast foodlar və s. müxtəlif içkilər, müxtəlif şirniyyatlar və s. bunlar hamısı gətirir qəbizliyə. Ona görə də yoga məsləhət görür ki, yəni belə şeylərdən insan imtina eləməlidir. Ət, yumurta, balıq, duzlu, ağ çörək, sonra müxtəlif şirniyyatlardır və s. qidalardan insan imtina eləməlidir və meyvə, göy göyərti, qoz, fındıq, yəni bunlar sizin rasionda olmalıdır. Bunlar hamısı rasionunuzun əsası bunlardan ibarət olmalıdır. Başqa bir nə məsləhət görürlər? Yoga məsləhət görür ki, yəni insanda o problemlər başladısa, müəyyən texnikalar eləmək olar. Bastikriya eləmək olar. Yoğun bağırsaq təmizlənir. Nə ilə? Çoban yastığı deyirlər. Çoban yastığı, tışiçilisnik. Tışiçilisnikdən deməli 1 litr qaynamış suya 1 xörək qaşığı həmən o tışiçilisnikdən, çoban yastığından dəmləyirsiniz və süzürsünüz, ondan yoğun bağırsaq təmizlənir, bastikriya olunur. Eyni zamanda da həmən ondan çay hazırlayırsınız, gün ərzində onun çayını içirsiniz. Qidanızda bayaq dediyim kimi də kifayət qədər meyvə, göy göyərti olmalıdır. Belə ağır yük, yəni fiziki hərəkətlər eləmək olmaz. Yəni əgər siz harasa bir fitness zala gedirsiniz, orada məşq edirsiniz, çalışın ki, eləməyin. Yəni sizin praktikalarınızda, fiziki praktikalarınızda həzin olmalıdır. Həzin hərəkətlər eləməlisiniz. Ağır hərəkətlər olmaz. Bəli, kifayət qədər piyada gəzməlisiniz. Belə, yoga çox məsləhətdir, yoga eləmək olar. Bir də ki, su, kifayət qədər təmiz su içmək lazımdır. Belə, başqa da nə sualınız olsa, həmişə mənə yaza bilərsiniz. Sizinlə mən Elçin Quliyev, Klassik Yoga Məktəbi Azərbaycanda.